realdasız. 2020-ci ilin noyabr ayının 5-də ermənilər Şuşa şəhərindən qanunsuz olaraq Şuşa xalçalarını, Qarabağ xalçalarını Ermənistana, məhz İrəvan şəhərinə aparıblar və artıq 2021-ci ilin fevral ayının 20-sində, yəni 2 gündən sonra qanunsuz sərgi keçiriləcək və bu xalçalar orada nümayiş etdiriləcək. Bu barədə Mədəniyyət Nazirliyi artıq bəyanat yayıb və mövzunun detalları ilə bağlı biz Mədəniyyət Nazirliyinin şöbə müdürü Məryəm xanım Qafarzadə ilə danışacaq. Məryəm xanım, xoş gördünüz. Xoş gördünüz, mənə xoş gəlmisiniz. Təşəkkür edirəm. Məryəm xanım, ermənilər növbəti dəfə təxribatçı bir əməl ilə atdılar və bizim mədəni irsimizi, Qarabağ xalçalarını fevralın 20-sində öz sərgilərinə nümayiş etdirəcəklər. Bu ilə bağlı Mədəniyyət Nazirliyi bəyanat yayıb. Bu bəyanatın detallarına baraq. Buyurun. Çox sağ olun. Mən bu məsələni kanalınızda işıqlandırdığınız üçün həqiqətən bu dözülməz bir haldır. Ermənistan növbəti dəfə öz təcavüzkar siyasətini, necə ki, torpaqlarımıza qarşı, insanlarımıza qarşı, mədəni irsimizə qarşı, cansız heykəllərimizə, abidələrimizə qarşı yürütdüyü kimi, bu dəfə də bizim qədim xalçalarımızı, Azərbaycanın ayrılmaz hissəsi olan Qarabağın qədim xalçalarını uğurlayaraq, mən bunu bir daha da vurğulamaq istəyirəm ki, qanunsuz şəkildə Qarabağda Şuşanın xalça muzeylərini uğurlayaraq, Ermənistana, İrəvana daşımışdılar və indi fevral ayının 20-sində sərgi keçirilir. Sərgini də öz qondarma Arsaq adıyla adlandırıb belə bir sərgi keçirirlər. Təbii ki, bu dözülməz bir haldır. Bu məlumatı biz əldə etdiyimiz kimi dərhal Mədəniyyət Nazirliyi olaraq biz bununla bağlı həm gördüyünüz kimi bəyanat hazırladıq, həm də eyni zamanda bütün beynəlxalq təşkilatlara, beynəlxalq forumlara, beynəlxalq qurumlara və həmçinin UNESCO-ya da öz müraciətlərimizi hazırlayırıq və öz ciddi etirazımızı, öz narahatlığımızı və Ermənistanın növbəti dəfə bu uğurluq faktını, falsifikasiya faktını dünya ictimaiyyətinə, beynəlxalq qurumlara çatdırmaq fikrindəyik. Ümumiyyətlə, Ermənistanın bu əməlinə qarşı beynəlxalq hüquqi cəhətdən hansı işlər görülə bilər, beynəlxalq təşkilatlar var, müxtəlif konvensiyalar var. Bu ilə bağlı istəyirəm məlumat verəsiniz. Bəli, təbii ki, bu birbaşa olaraq həm belə deyək də mənəvi normalara, həm heç bir fəlsəfəyə sığmayan, heç bir mədəniyyətə, heç bir mənəviyyətə sığmayan bir addımdır. Həm də eyni zamanda bu Ermənistanın bu çirkin əməli bir sıra beynəlxalq qanun və normaların prinsiplərinə ziddiyyət edir. Birbaşa olaraq beynəlxalq konvensiyalara ziddiyyət edir və burada bir neçə xüsusi olaraq konvensiyaların adını çəkmək istərdim. UNESCO konvensiyalarını vurğulamaq istərdim. Çünki UNESCO-ya həm Ermənistan ölkə olaraq üzvdür, həm Azərbaycan üzvdür və bir beynəlxalq təşkilata üzv olaraq konvensiyaya ratifikasiya edərək hər bir ölkə üzərinə müəyyən bir öhdəliyi götürür. Və burada biz açıq aydın görürük ki, Ermənistan heç bir öhdəliyi həyata yetirmir. Tam əksinə uğurluq və falsifikasiyaya yol verib, bizim mədəni irsimizi uğurlayıb, İrvana daşıyır. İki konvensiyanı xüsusilə vurğulamaq istərdim. Bu, 1954-cü ilin Haqa konvensiyasıdır. Hansı ki, silahlı münaqişələr zamanı, iki ölkə arasında baş verən münaqişələr zamanı ölkələrin mədəni irsini qorumağa yönəlib. Və burada biz görürük ki, heç bir mədəni irsin qorumağından söhbət getmir, tam əksinə. Burada falsifikasiyaya və uğurluğa yol verilir və bizim xalçalarımız Ervana daşınılır. İkinci konvensiyada 1970-ci ilin UNESCO konvensiyasıdır. Hansı ki, mədəni irsin qorunmasını təmin edir və eyni zamanda mədəni irs obyektlərinin digər ölkələrə çıxarılmasını, gətirilməsini, transferini və mülkiyyət hüququnu başqa bir ölkəyə verməsinə qarşı çıxır. Və biz görürük ki, bu konvensiyanın da bütün müddaları çox kobud şəkildə pozulub. Bu da bizə əsas verir ki, Mədəniyyət Nazirliyi olaraq biz birbaşa bütün bu qurumlara, UNESCO-ya, bu konvensiyanın katiblərinə müraciət edirik. Biz öz ciddi etirazımızı bildiririk və biz inanırıq ki, yaxın bir zamanda Ermənistanın bu çirkin əməli beynəlxalq müstəvidə də, beynəlxalq təşkilatlar çərçivəsində də qiymətini alacaqdır. Və Məryəm xanım, sonunda istəyirəm. İşğaldan azad edilmiş ərazilərdə müşahidələrimiz onu göstərdi ki, ermənilər bu 30 il ərzində Azərbaycanın tarixini, mədəniyyətini demək olar ki, həmin o ərazilərdən silməyə və saxta özünküləşdirmə prinsipi ilə dünya ictimaiyyətinə çatdırmağa çalışırlar. Mədəniyyət Nazirliyi olaraq
bununla bağlı hansı işler görülür, görüləcək və müşahidələriniz nə deməyə əsas verir? Çox gözəl sualdır, təşəkkürümü bildirirəm. İlk növbədə şükürlər olsun ki, bu zəfərimizdən sonra, qələbəmizdən sonra cənab prezidentimizin başçılığı altında, müzəffər ordumuzun səyləri nəticəsində artıq biz bu qələbəni yaşadıq və bu bizə imkan verir ki, biz artıq işğaldan azad olunmuş ərazilərə gedirik və Mədəniyyət Nazirliyi olaraq orada xüsusi monitoring, inventarizasiya işlərinə başlamışıq artıq bir neçə aydır ki, bu monitoring çərçivəsində biz Azərbaycana xas olan bizim mədəniyyət müəssisələrimizi, bizim tarixi dini abidələrimizə baxış keçiririk, monitoring keçiririk. Bu prosesə biz beynəlxalq ekspertləri də dəvət edirik təbii ki və monitoringin nəticələri də açıq aydın onu göstərir ki, bütün bu uzun illər boyu işğal zamanı bizim mədəniyyət müəssisələrimizin demək olar ki 90% hamısı dağıdılmış bir vəziyyətdədir. Dini abidələrimiz gördüyünüz kimi təhqir olunmuş bir vəziyyətdədir. Qədim Alman irsinə məxsus olan məbədlər və kilsələrin toponimləri dəyişilib, onların tarixi falsifikasiya olunub, onlara yalandan qondarma yeni toponimlər, yeni adlar quraşdırılaraq bu məbədlər sanki erməni məbədləri kimi dünyaya tanınır və təbii ki, biz buna da etirazlarımızı bildiririk. Bu yaxınlarda bildiyiniz kimi İSESK-ın nümayəndə heyəti də Azərbaycanda səfərdə olmuşdu və səfər çərçivəsində işğaldan azad olmuş ərazilərə də baxış keçirilmişdi və təbii ki, ürək ağrısıyla bütün bu mənzərələrə müşahidə elədilər və hətta İSESK-ın baş katibi gördüyü mənzərəni faciə olaraq adlandırdı. Həqiqətən uzun illər boyu orada bizim mədəniyyətimizin elementləri olan muzeylər, kitabxanalar, mədəniyyət evləri, tarixi abidələrimiz, bizim məscidlərimiz dağıdılmış və təhqir olunmuş bir halda görmək çox böyük ürək ağrısıdır. Müsahibə vaxtınız üçün təşəkkür edirik sizə. Təşəkkür edirəm. Qeyd edək ki, müsahibimiz Mədəniyyət Nazirliyinin şöbə müdürü Məryəm xanım Qafarzadə idi. Mövzumuz isə Ermənistanın 2020-ci ilin noyabr ayının 1-də Şuşa şəhərindən qanunsuz olaraq bizim mədəni irsimiz olan Qarabağ xalçalarını İrəvana aparması və artıq 2021-ci ilin fevral ayının 20-sində, yəni 2 gündən sonra qanunsuz sərgi təşkil edilməsi ilə bağlı erməni mediasında yayılan məlumatlar idi. Siz isə realizmə mənə qalın.